Allah özünə borclu bilən dindarın nəyinə baxsın insan dinə üst tutsun. Biz bunu bilirik ki, Quran haqq kitabdır, amma biz Quranın gözəl kitab olduğunu anlatmalıyıq. Quran mənim nəfəsimdir. Biz dinsizləri görəndə deyirik, ay dinsiz, gəl namaz qıl, gəl ibadət elə. Amma biz dinsizləri görəndə deməli ki, vay sən ibadət eləmirsən, sən Quran oxumursan, sən bu gözəlliklərdən məhrumsan. Sən dinlə nəfəs al, dinə ehtiyaclı olduğunu başa düş, valla gözündən keyfi hiss eləyəcək, deyəcəklər, nə keyf dedi bunlar, gedək görək nə xəbərdir. Valla, valla, billah belə olacaq. Amma bizim gözümüzdə bir yorğunluq var. Elə bilirik ki, nəsə böyük iş görürük biz dindarlıq eləməklə. Ürəyimizin sözünü dilimizə gətirsək, Allaha da özümüzə borcdur, bilirik. Başqalarına da deyir, ay bədbəxtər, yəni mən nə hünər sahibiyəm, sən gör nə gündəsən. Yox, cəmat görsə ki, sən keyfdəsən, məst haldasan, deyər ki, nəsə burada bir şey var. Bunun zamanı gəlib çatıb artıq.